Gəncədə leysan problemlər yaradıb. Dünən axşamüstü qəflətən başlayan və 30-40 dəqiqə davam edən güclü yağış fəsadlara yol açıb. Su çəkən quyuların yağışın miqyasına gücü çatmaması ucubatından yollarda hərəkət müvəqqəti çətinləşib. Şəhərin bəzi küçələrində qısa müddət ərzində suyun hündürlüyü yarım metr çatıb. Bu, leysan suyunun bəzi evlərin və ticarət obyektlərinin zirzəmisinə dolmasının səbəb olub. Şəhərin Pərviz Səmadov, Şəddadilər, Dadaş Binyacadə küçələri və Xətai prospekti də güclü su axınına məruz qalıb. Eniş səviyyəsində yerləşən bir sıra həyət evlərini su basıb, məişət əşyaları ziyan görüb. Fövqəladə Hallar Nazirliyinin əməkdaşları xüsusi texnikanın köməyi ilə leysan sularının mənzillərdən təmizlənməsi işini təşkil ediblər. Gəncə şəhərinin aidiyyət orqanlarının rəhbərləri su dolan evlərə baş çəkərək vəziyyətlə yerindəcə tanış oldular və yaranan problemləri aradan qaldırılması istiqamətində iş aparıblar. Pərviz Hüseynov, Zakir Muradov, Nazım Quliyev, Space, Gəncə.